Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Yaşat Azərbaycan verilişində sizi salamlayırıq. Aparıcınız mənəm, Əfsanə Sadıqova. 2026-cı ilin aprel ayı ərzində Yaşat Fondunun fəaliyyəti ilə bağlı əsas xəbərləri diqqətinizə çatdıracağıq. Lakin əvvəlcə bir məqamı xatırlatmaq istərdik. Şəhid ailə üzvləri və müharibə əlilləri fonda müraciət etmək üçün 8110 çağrı mərkəzinə zəng edə və ya Yaşat Qovaz internet səhifəsi vasitəsilə qeydiyyatdan keçə bilərlər. Qeyd edək ki, 8110 qısa nömrəsinə zənglər ödənişsizdir. İndi isə fondun əsas fəaliyyət istiqamətləri üzrə görülən işlərə nəzər salaq. Hesabat dövründə Yaşat Fondu tərəfindən şəhid ailə üzvləri və müharibə əlilləri dərman vasitələri ilə təmin olunublar. Bu müddət ərzində 2118 şəhid ailə üzvü və 834 müharibə əlili olmaqla ümumilikdə 2952 müraciət üzrə dərman təminatı həyata keçirilib. Eyni zamanda eynək təminatı da davam etdirilib. Belə ki, 51 şəhid ailə üzvü və 21 müharibə əlili olmaqla ümumilikdə 72 müraciət üzrə 6351 manat dəyərində eynək təminatı olunub. Bununla yanaşı, icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olmayan tibbi xidmətlərlə bağlı müraciətlər əsasında 10 nəfərin cərrahi əməliyyatı fondun maliyyə dəstəyi ilə həyata keçirilib. Bu istiqamətdə ümumilikdə 39 min manatdan artıq vəsait ayrılıb. Fondun fəaliyyəti sosial layihələri də əhatə edir. 6-9 aprel tarixlərində Azərbaycan Su İdman Növləri Federasiyası ilə birgə Mingəçevir şəhərində 4-cü Yaşat İdman düşərgəsi təşkil olunub. Layihədə Mingəçevir və ətraf rayonlarda yaşayan 11-15 yaş arası 20 şəhid övladı iştirak edib. Məqsəd gənclərin fiziki sağlamlığının möhkəmləndirilməsi, idmana marağın artırılması, yeni bilik və bacarıqların qazandırılması, həmçinin asudə vaxtın səmərəli təşkilidir. Yaşat Fondunun təşkilatçılığı ilə şəhidlərimizin həyat yoldaşları üçün həyata keçirilən zərif görüş layihəsi davam etdirilir. Layihənin növbəti görüşü Mingəçevir şəhərində baş tutub. Görüşdə Mingəçevir, Yevlax, Goranboy, Bərdə və Tərtər rayonundan olan şəhid həyat yoldaşları iştirak ediblər. Zərif görüş layihəsinin daha bir görüşü isə Bakı şəhərində keçirilib. Əsas məqsəd onların bir araya gətirilməsi, qarşılıqlı ünsiyyətin təşviqi, mənəvi dəstəyin gücləndirilməsi və sosial həmrəyliyin artırılmasıdır. Hər iki görüş səhər yeməyi formatında təşkil olunub və 100 xanımı əhatə edib. 15 aprel tarixində Nizami Kino Mərkəzində təşkil olunan Mən, Lalə, bir də Sherlock Holmes 2 filminin nümayişində 46 şəhid övladı iştirak edib. 23 aprel tarixində isə SOCAR ilə birgə şəhid övladlarının Fövqəladə Hallar Nazirliyinin Akademiyasına ekskursiya təşkil olunub. Ekskursiyada 14 şəhid övladı iştirak edib. Fondun fəaliyyətində əməkdaşlıqlar da davam edir. Yaşat Fondu fəaliyyət istiqamətləri üzrə Azərbaycan Hava Yolları Azal ilə əməkdaşlığını davam etdirir. Bu çərçivədə Azal fondu layihələr üzrə aviabiletlərlə təmin edəcək. Biletlər şəhid ailə üzvlərinin və müharibə əlillərinin ehtiyaclarının qarşılanmasına, həmçinin fondun müxtəlif layihələrinin icrasına yönəldiləcək. Xatırladaq ki, fondla Azal arasında əməkdaşlığa 2023-cü ildən başlanılıb. Bu müddət ərzində ölkə daxilində və xaricində müalicə və sosial layihələrin icrası məqsədi ilə bir sıra səfərlər həyata keçirilib. Hörmətli izləyicilər, fondun fəaliyyəti və xərclənən vəsaitlərlə bağlı daha ətraflı məlumatı Yaşat Qov.az rəsmi internet səhifəsinin hesabatlar bölməsindən əldə edə bilərsiniz. Nəzərinizə çatdıraq ki, fondun vəsaiti vətəndaşların könüllü iyanələri hesabına formalaşır. Həyata keçirilən layihələrin davamlılığı üçün hər bir iyanə mühüm əhəmiyyət daşıyır. Siz də 8110 qısa nömrəsinə SMS göndərməklə rəsmi internet səhifəsi, ödəniş terminalları və banklar vasitəsilə iyanə edə bilərsiniz. Qələbəni yaşadanlara göstərilən diqqət və qayğı hər birimizin ortaq məsuliyyətidir. Diqqətiniz üçün təşəkkür edirik. 2026-cı ilin aprel ayı üzrə Yaşat Fondunun fəaliyyəti ilə bağlı əsas xəbərləri sizə mən, Əfsanə Sadıqova təqdim etdim. Yaşat Azərbaycan verilişinin növbəti buraxılışlarında yenidən görüşmək ümidi ilə.